Selam, kanalıma hoş Selam geldiniz. Sevilen dostlarım. aktris Bakın Nefra Mecit Manelzade. Nesin sen? Hayat Mavi yoldaşıyla yeni video günlerde görüntü baksın. paylaşıp sözü Mecit giden video baksın. görüntü Esas takdim edirəm. baksın ki Buyurun Turan izleyin. Bakanın gelenden işleyir. Dayana bilmirəm. Dayana bilmirəm. İşsiz bir dayana çay. bilmirəm. Mavi sen yemeğe bir orada zehir katılacağım. Ben şey eləmişim olacak. Bir tane çay içim. Yemeği de yemeği. Adım çıxıb benim. Valla yemeği de yemeği. Ben yani ki gözüne şahit oldum da. Kebap da zakaz eləmişəm, gətirirlər. Evə də dedim, apararsın. Eviniz var? Yox, tozu da var. Vay, vay, vay. Əlimdən də olsa bütün, sağ ol, onda yeyin. Siz yeyin. Yo, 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 yeyin. Halal, halal, xoşun. Sadece da zakaz eləmişəm, buzu əksinlə geçin. Sağ ol, əziyyət et. Çox. Yaxşı, oğlum, dur, gedək biz bir dənə bura deyib, gəlin. Hə, gəl, yaxşı, gözləm, aha, gəl oğlum, gəl. Yavaş, buyurun. Hesabı olsun. Hanım bilmədi galiba. Yo, hanım indi maşınına getdi. Nətə bilmədi, mən boynuna gözlədim.